çox zaman qloballaşmadan danışırıq. Elə qloballaşmanın birinci səbəbi tərcümənin yer almasıdır. Əgər tərcümə olmasa, qloballaşma olmaz. Qloballaşma mədəniyyətlərin, sonra yeniliklərin, dünyada baş verən hadisələrin izlənilməsi, hamısı bir-birinə bağlı olan bir prosesdir və bunun da başlıca amili tərcümədir. Yəni, tərcümə millətləri, ölkələri yaxınlaşdırır. Tərcümə vasitəsilə biz digər xalqları, millətləri, ölkələri dərk edirik və öz fikrimizi bildirə bilirik. Bugünkü konferans da məhz belə bir məqsədə xidmət edir. Çox yaxşı məruzələr var, yaxşı problemlərə həsr olunmuş çıxışlar var, yaxşı müzakirələr gedir. Mən istərdim ki, yəni bütün universitetlərdə belə müzakirələr olsun, belə konferanslar təşkil olunsun. Bu, eyni zamanda konferansın təşkili özü də həm universitetin öz səviyyəsindən və oranın müəllimlərin səviyyəsindən xəbər verir ki, onlar bu məsələyə nə qədər diqqət verirlər. Əlbəttə, burada görürsünüz, təkcə tərcümə yox, gəldi ümumiyyətlə dil məsələləri də, Azərbaycan dilinin qorunması məsələsi də gündəmə gəldi. Əlbəttə, biz bu işdə səlahiyyətli adamlar olmasaq da, hər halda biz istənilən məqamda öz fikrimizi bildirməliyik ki, hansılar qəbul ediləndir və hansılar qəbul edilməzdir. Və ona görə də mən hesab edirəm ki, çox yaxşı konferansdır və çox da yaxşı təşkil olunub.